Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar, tozlu.com saytından sifariş etdiyimiz bağlama gəlib çıxıb və gördüyünüz kimi onlar bizə artıq bu sifarişə görə öz təşəkkürlərini bildirirlər. Bəli, əgər bu videonun birinci hissəsinə baxmışsınızsa, onda bilirsiniz ki, biz bu sifarişin pulunu qabaqcadan ödəyə bilmədik və onu qapıda ödəmə variantı ilə əvəz etdik. Yəni, biz bu bağlamanı gedib ofisdən götürərkən pulunu ödədik. Bakıda post firmasının ofisindən bizə zəng gəldi və getdik biz bu bağlamanı götürdük. Bizə zəng vuranda məbləği bir daha xatırlatmışdılar və həmin məbləği götürüb biz yollandı Bakı ofisinə və bağlamanı götürərkən pulunu orada nəqd halda ödədik. Gördüyünüz kimi tozlu.com saytının yazısı. Və indi bağlamada gələn mallara nəzər yetsək. Budur ikinci bir paket. Və bu da çox güman ki, çatdırma firmasına aid bir paketdir. Bəli, bu bizim malımızın biri. İkincisi, 3, 4. Bunu onlar paket qoyublar, öz saytlarına məxsus, öz mağazalarını reklam etdikləri bir paket. Belə, tozlu.com. Bu da ayaqqabı. Belə, mallar hamısı yerində. Bu da çox güman ki, çatdırma firmasına məxsus paketdir. Yəqin bu həmin firmadır. Belə, başlayıq birinci ayaqqabıdan. Biz ayaqqabını xatırlayırsınızsa, 40 ölçüsündə sifariş etmişik bu bağı. Bu da yumuşaq içlik. Bəli, ayaqqabı özü çox elastiki, yumuşaqdır. 40 ölçüsü bizim verdiyimiz ölçüdür. Bunun bağı ikisi bir yerdədir. Belə, ayaqqabı yüngül və idman üslubunda, gəzinti üslubunda olan bir ayaqqabıdır. Keçək növbəti bu çanta. Çanta xatırlayırsınızsa, gündəlik istifadə üçün sadə bir çantadır və sifariş edərkən qısa görüntüləri göstərilmişdir. Və materialı keyfiyyətlidir. Setinə baxaq. İçərisində iki tərəfdə əşyaları, telefon və digər əşyaları saxlamaq üçün bu da seflidir. Bunun sefli də qaydasında və materialı tikilişi etibarlıdır. Belə, bu da qaydasında keçək növbəti malımıza. Bu isə çox güman ki, köynəkdir, yay köynəyi. Bəli, yüngül çəkiyə malikdir. Və material ölçüsü XL ölçüsüdür. Düz gəlib, materialına gəlin nəzər yetirək. Materialı da sərin bir materiala oxşayır və çox güman ki, bu elə əsl yayın malıdır. Bu da belə. Bu isə bizim ətək yubqa olmalıdır. Bəli, saytda sifariş etdiyimiz rənglədir və ölçüsü də bunun 42, bu da qaydasında və növbədə gəlir bizim şalvar. Bəli, bu şalvar da ölçüsü, səhv etmirəmsə, 42 ölçüsü olmalıdır.
və budağı qaydasında. Əgər siz də Türkiyədən, xarici ölkələrdən hər hansı bir 42 ölçü, hər hansı bir mal sifariş etmək istəyirsinizsə və bu işdə çətinlik çəkirsinizsə, sizin üçün köməkliyi edə bilərik. Eləcə də Türkiyədən sifariş edərkən, daha çox Türkiyədən geyim malları sifariş olunur və xaricimallar.com saytı ilə sizin hər zaman qulluğunuzdayıq. Sualınız, çətinliyiniz olsa, hər zaman bizə müraciət edə bilərsiniz. Sağ olun, Allah'a emanet olun.